İlin birinci rübündə ölkənin tədiyə balansının əsas komponenti olan cari əməliyyatlar balansında artım qeydə alınıb. Nəticədə, ümumi daxili məhsulun 22,5% həcmində profisit formalaşıb. Bu isə təxminən 4 milyard dollara yaxın müsbət saldoya bərabərdir. Tədiyə balansının profisitli olması ölkənin, ölkə iqtisadiyyatının xarici mühitdə necə əlverişli mövqeydə olmasını göstərən amillərdəndir. Profisitli tədiyə balansı ölkəmizin strateji valyuta ehtiyatlarını artırmaqla valyuta bazarında tarazlığı dəstəkləyən amillərdəndir. Bu tarazlıq isə öz növbəsində milli valyutamız manatın məzənnəsini dəstəkləməklə, gücləndirməklə inflyasiya idxalını kifayət qədər məhdudlaşdırır. Bu dövrdə kapital və maliyyənin hərəkəti hesabında əsasən birbaşa xarici investisiyaların repatriasiyası hesabına 1,2 milyard dollarlıq kəsir yaratsa da, müsbət tədiyə balansı kəsiri tam olaraq bağlamağa imkan verir. Profisitli tədiyə balansı şəraitində ölkənin strateji, ehtiyat valyuta aktivləri 1,6 milyard dollar artıb. Bu əsasən neft fondunun, Mərkəzi Bankın aktivlərinin və hökumətin depozitlərinin artımı hesabına baş verib. Xarici ticarət və təkrar gəlirlər balansında formalaşır. Profisit isə xidmətlər balansında və ilkin gəlirlər balansında olan kəsiri tam örtməyə imkan yaradıb. Cari əməliyyatlar balansında əsas komponent olan xarici ticarət balansında profisitin necə formalaşmasına gəlincə isə deyə bilərik ki, ilin birinci rübünün nəticələri həm neft, həm qeyri-neft sektoru üzrə daxil olmalar əhəmiyyətli dərəcədə artıb. Belə ki, bu dövrdə xarici ticarət dövriyyəsi 10,8 milyard dollar dəyərində olub. Hesabat dövründə Azərbaycan dünyanın 152 ölkəsi ilə ticarət əlaqəsi qeydə alınıb. Xarici ticarətin 11% MDB üzrə, 89% isə digər xarici dövlətlərin payına düşür. Neft-qaz sektoru üzrə ixracın həcmi ötən ilin müvafiq dövrünə nisbətən 2,2 dəfə artaraq 7,4 milyard dollar təşkil edir. Qeyri-neft ixracı isə 55% artaraq 708 milyon dollar olub. İdxalın ümumi həcmi isə 17% yüksələrək 2,7 milyard dollar təşkil edib. Bütün bunların fonunda ölkə iqtisadiyyatına xaricdən cəlb olunan birbaşa əcnəbi investisiyaların həcmində artım qeydə alınıb. Keçən ilin müvafiq dövrünə nisbətən ölkəmizə daxil olan birbaşa xarici investisiyaların həcmi təxminən 30% artmış və 1,8 milyard dollar təşkil etmişdir. Nəzərinizə çatdırmaq istəyirəm ki, bu vəsaitin təxminən 60% neft-qaz sektorunun payına düşür. İlin birinci rübündə ölkəyə daxil olan pul baratları isə 6%-ə qədər çoxalıb. Bu əsasən uzaq xarici ölkələr hesabına qeydə alınıb. Lakin Rusiya-Ukrayna münaqişəsi fonunda Rusiyadan daxil olan pul baratları 17% azalaraq 100 milyon, Ukraynadan isə daxil olan vəsait 27% azalaraq 4 milyon dollar təşkil edib. Əlir Zayev, Elçin Tağıyev, Kazım Quliyev, İqtisadiyyat Xəbərləri.